امیر المومنین علیه السلام بود که من عرف نفسه فقط عرف ربه. انسان özünü tanısa o mürəbbisini də tanıyar. Özünü tanısa, yəni nə? Yəni mən baxıram bu əlimə, görürəm ki, nə əzəmət vardı burada. Bəli. Məsələn, biz əslində özümüzü tanıyaq, sonra özgələrin haqqını qoruyaq da. Mənim nəyim var? Əlim var, ayağım var, gözüm var. Nə qədər mənə deyirlər bunların haqqını qoruyucunu, mən başa düşmürəm. Elmi büyünlərim kəşf eləyibdir. Deyir, insan vəxti atanın sülbündən gəlir ananın rəhiminə. فَلْيَنْظُرِ الْإِنْسَانُ مِمَّ خُلِقَ خُلِقَ مِنْ مَاءٍ دَافِقٍ يَخْرُجُ مِنْ بَيْنِ الصُّلْبِ وَالتَّرَائِبِ. Orada gələndə elmdə deyirlər 23 dənə kromozom anadan, 23 dənə kromozom atadan. Bunlar gəlib bir-biri ilə yığışır, bir dənə hüceyrəni bunlar təşkil verirlər. Bir dənə hüceyrə. O bir dənə hüceyrə mikroba baxan aparatlarla baxanda, mikroba baxanla gərək baxar. O, ondan olmaz. Onda 400 min dənə, 400 min dənə mozu onun içində gizlənibdir. Yəni, orada bir şeylər var, gözü oradan vücuda gələcək. Bir şeylər var, burun oradan vücuda gələcək. Bir şeylər var, orada qulaq düzələcək, təşkil tapacaq. Ürək təşkil tapacaq, damarlar təşkil tapacaq, sümüklər təşkil tapacaq. Əcibdir. Və bu insan nədir, oradan başlanır. Hala taza istəyir dünyaya gəlsin uşaq formasında, olur 12 milyard sellul insanın vücudunda. Bunların hansında bizim əlimiz vardır? Hansını biz gedib bazardan almışıq? Heç biri. Samolyotda otururuq, pul vermişik, səndəldə oturaq, ustulda oturaq. O qadın ya ağa gəlir, dili ilə də çox vaxt demir, əli ilə belə eləyir. Yəni, qayışları salın, əgər təyyara düşsə, belə çəkin, qoyun burnuza, hava bil öz əzi. Hamı şahdan gədəyə, bir vəzir də minsə, vəzir də qayışı bağlayır. Elə onun sözünə baxar. Niyə deyir, samolyot mənimdək, onunkidir, bir saat burada qonağam mənəcəm. İnsan bunu başa düşsə ki, mənim hər nəyim var, mənim deyir. Və bunların da cinabı Azər müəllim. Birinə əgər ixtilal yetişsə, biz bu deyirik. Amma heyif olsun, heyif olsun, bu heç zadı olmayan insan bura gələndən sonra hamı zatı yadına düşür. Heç fəqət ona verən kimdir, onu yaddan çıxardır. Mən ərəfə nəfsəhu, fəqət ərəfə rəbbəhu.